Ara Abramyan Rusiyanın hakim siyasi dairələri ilə yaxındır və onun Ermənistan siyasətində iştirakı Paşinyana qarşı artan şimal təzyiqlərinin bir hissəsi hesab edilə bilər. Rusiya Erməniləri İttifaqının sədri milyarder Ara Abramyan Yerevandadır və gələn ay keçiriləcək növbədən kənar parlament seçkilərində iştirak etmək üçün blok qurur. Xəbər zamanı erməni kütləvi informasiya vasitələrinə istinadən xəbər verir ki, o artıq Evimiz Ermənistan partiyasını təsis edib və deputat Tigran Urixanyanın başçılıq etdiyi Alyans partiyası ilə blok halında seçkilərdə iştirak edəcək. Ara Abramyan keçirdiyi mətbuat konferansında bütün sağlam qüvvələri birləşməyə və seçkilərdə birgə iştirak etməyə çağırıb, deyib ki, Ermənistanda sistem böhranı hökm sürür və bu vəziyyəti sözlə ifadə etmək də acizdir. Mən artıq 10 gündür Ermənistandayım. Burada gördüklərim bütün təsəvvürlərimi aşıb keçir. Böhran mənim təsəvvür etdiyimdən daha dərindir və ölkəni bu vəziyyətə istisnasız olaraq indiyə də mövcud olmuş bütün hakimiyyətlər Ter Petrosyan'dan başlamaqla gətirib çıxarıblar, o deyib. Ara Abramyan bildirib ki, Ermənistanda hər hansı vəzifə tutmaq istəmir və məqsədi sadəcə olaraq ölkəyə kömək etməkdir. Hazırda Alyans partiyası ilə seçkilərə birgə qatılmaq barədə razılaşma əldə edilib, amma digər partiyalarla da danışıqlar gedir.